dinin səslədiyi əsas məsələlərdən biri insanları humanizmə, sülhə səsləməkdir. Bəs erməni kilisəsi neyinir? Erməni kilisəsinin keşişi, onun din xadimi əlində silah şəkil çəkdirir və nümayiş etdirir ki, biz müharibə etməliyik, biz təcavüz etməliyik. Budur mu erməni kilisəsinin mahiyyəti? Budur mu onların əsrlərlə danışdığı və dindən danışdığı insanı sülhə səsləmək istədiyi xristianlığın motivi? Bu çox təəssüf ki, xristianlığa aid olan məsələ deyil və bunun bariz nümunəsini sürətdən görəcəyik. Din xadiminin qarşısında duran ən vacib vəzifə insan həyatını qorumaq, ədalətə söykənməkdir. Ancaq bir neçə gün əvvəl bütün Ermənistanın katolikosu 2. Qareginin son müraciəti xalqı, hətta uşaqları ölümə qədər hərbi savaşa çağırması əslində dini lider olaraq ona baş ucalığı gətirmir. Əksinə, kilsənin bu hərəkəti daha böyük fəlakətlərə səbəb ola biləcək qarşı durmaya xidmət edir. Erməni kilsəsinin əsas niyyəti müharibəni dini müstəviyə gətirməkdir. Bununla da onlar tolerant ölkə olan Azərbaycana qarşı aqressiv münasibət yaratmaq istəyirlər. Qaraginin ifadələrində var ki, bu müharibəyə bizi Azərbaycan vadar edir. Amma Azərbaycan heç bir xalqın, ölkənin, millətin torpağında gözü yoxdur. Azərbaycan xalqı özünün işğal olmuş torpaqlarını düşməndən azad edir. Azərbaycan işğal olmuş torpaqlarında olan məscidlərin siyasını ortaya qoysaq, amma onlardan demək olar ki, bir neçəsi qalıb ya qalmıb, amma bir gün Bakımızın üzündə erməni kilsəsi mövcuddur. O bir kitabxana kimi maariflənmək üçün istifadə olunur və Azərbaycanın istənilən bölgəsində kilsələr mövcuddur. Erməni kilsəsi son 200-ə yaxın dövrdə daim terroru təşviq etməklə, həmçinin kilsələrin və məktəblərin zilzəmisini silah və sursat anbarına çevirməklə xristianlığa və xristianlara da ləkə vurub. Millət vəkili Musa Qasımovun sözlərinə görə bu barədə çoxlu sayda rəsmi sənədlər var. Erməni kilsələrinin terror təşkilatlarının nəzarətində olması hətta Sovet dövrlərinə aid olan sənədlərdə də özünü aydın şəkildə göstərib. Erməni ünsürünü bir ortaya gətirən kilsə və sonra terror təşkilatları olub. Kilsə həmişə terror təşkilatlarının nəzarətində olub. Bununla bağlı minlərlə çarizm jandarma sənədləri var. Məsələn, çarizm sənədlərində yazılır ki, katolikos birləşdirici deyil, sülh yaradan deyil, ikiyüzlüdür. İkinci Dünya Müharibəsi illərində olanda məlumatlar yazırdılar ki, məsələn, Daraşın monastırında silah sursat yığılmışdı və keşiş hətta sifariş də vermişdi. Qadınları, uşaqları qan tökməyə sövq edən, çirkin əməlləri ilə İslam dininə böhtan atan bu cür kilsələr təxribatın təşkilatçısı sayılır. Ermənistan kilsəsi və din adamlarının da təcavüzkar hərəkətləri nəinki xristianlığa, hətta bütün dinlərə qarşı ağır zərbədir. Münaqişəyə din donu geyindirməyə çalışan katolikosun bu cəhdi də Ermənistanın dini təcavüzünün növbəti sübutudur. Asım Aslanova, Fəzail Kamalov, Səbu Sadiq, Teleseher.